gün Qurd dərəsi yenə al qırmızı rəngə boyanmışdı. Təbrizin Traktor FC Azərbaycan klubu ölkə çempionatının 6-cı turunda Pars hücumlu komandasını qəbul etdi. Oyuna aramsız hücumlarla başlayan Azərbaycan təmsilçisi 25-ci dəqiqədə Ehsan Hacısəfinin yadda qalan qolu ilə hesabı açdı. Traktorçular qalan dəqiqələrdə hesabı artıra bilməsələr də öz aktivlərindən üç xalı yaza bildilər. Bugün Səhənd stadionundan ucalan Türk dilində mədrəsə olmalıdır hər kəsə səsləri də xüsusilə diqqəti cəlb edirdi. Bütün traktor sevərləri qələbə münasibəti ilə təbrik edirik.